Salam, əziz tamaşaçılar, hörmətli müəllim və tələbələr. Bugün növbəti məqam olan şüştərin əsas xüsusiyyətləri ilə sizi tanış etmək istəyirəm. Bu video mühazirəmizdə sizinlə şüştər məqamının nəzəri əsasları, pərdələrin vəzifələri və kadas xüsusiyyətləri haqqında danışacağım. Şüştər adına həm bizim muğamlar içərisində, həm də Azərbaycan xalq musiqisinin əsasını təşkil edən məqamlar arasında rast gəlmək olar. Şüştər muğamı və bu muğam ilə bağlı bütün musiqi nümunələri şüştər məqamına əsaslanır. Şüştər məqamı eyni adlı şüştər muğamına əsasında yaranaraq Azərbaycan musiqisinin 7 əsas məqamlarından 4-cüsüdür. Bu məqamın səs sırası həmçin Professor Məhməd Salih İsmailov tərəfindən sonralar yaradılmış 2-ci növ Humayun məqamına da uyğun gəlir. Şüştər məqamı yarım ton, bir ton, yarım ton quruluşlu iki əksidilmiş tetrahordun ayrı və ya yanaşı birləşməsinin əsasında əmələ gəlir. Bir daha xatırladaq ki, ayrı və yanaşı birləşmədə tetrahordlar arasındakı məsafə sekunda intervalı təşkil edir. Yəni bu sekunda kiçik sekunda da ola bilər, böyük sekunda da ola bilər, artılmış sekunda da ola bilər. Gördüyümüz şüştər məqamının əmələ gəlməsində tetrahordlar birləşər zaman onların arasında artırılmış sekunda intervalı əmələ gəlir. Və burada bu səs düzümündə maya pərdəsi 6-cı pillə təşkil edir. Mən sizi şüştər məqamının səs sırası ilə tanış etmək istəyirəm. Bu birinci tetrahord, artılmış sekunda ilə fa diyez və burada tamamlanır. Birlikdə bu cür səslənəcək. Əskidilmiş oktava həcmində olan və 8 pərdədən ibarət olan şüştər məqamı ardıcıl xalis kvintalardan təşkil olunduğu üçün bu məqam xalis kvintalı, kvinta quruluşlu məqam hesab olunur. Və gördüyünüz not nümunəsində biz şüştər məqamının səs sırasını burada qeyd etmişik və hər pillədən qurulan xalis kvintalar bir-birilə xətt vasitəsilə birləşdirilmişdir. Si səsindən fa diyez, do səsindən sol, re səsindən la və mi bemol səsindən isə si bemol səsləri kvinta intervalı təşkil edirlər. Şüştər məqamı səslənməsinə və müəyyən dərəcədə quruluşuna görə eyni adlı harmonik minor ilə də uyğundur. Şüştər məqamının harmonik minordan fərqi yalnız birinci pərdəsində görünür və burada şüştər məqamının birinci pərdəsi ona uyğun olan harmonik minorun pərdəsindən yarım ton yüksəkdir. Qalan bütün pillələr isə göründüyü kimi hamısı eynilik təşkil edir. Lakin bu bizə əsas vermir ki, şüştər məqamını harmonik minor ladı ilə eyniləşdirək. Şüştər məqamında pərdələrin vəzifələrini bir-bir sizə izah etməzdən əvvəl bir xüsusiyyətinə sizin diqqətinizi cəlb etmək istəyirəm. Bildiyimiz kimi hər hansı məqamda melodiyanın maya, yəni tonika pərdəsində tamamlanması melodiyada tam kadans əmələ gəlir. Şüştər məqamında qurulan bütün melodiyalar
Megam'ın üçüncü perdesinde tamamlanarak tam kadans yaradırlar. Lakin bu megamda tam kadans emele getiren üçüncü perde maya değil, tamamlayıcı ton. Yarım kadans emele getiren altıncı perde ise maya perdesi adlandırılmıştır. Üzeyir Hacıbəyli elmi irsinin davamçısı musiqişünas Məmməd Salih İsmailov öz elmi o çəkilərinin birində Şüştər və Humayun məqamlarını müqayisə edərkən bu məqamların maya pərdələri haqqında belə yazır. Mən sizi sitatı olduğu kimi çatdırmaq istəyirəm. Şüştər məqamını 6-cı və 3-cü pərdələr, Humayun məqamını isə 4-cü və 2-ci pərdələrlə xarakterizə edirlər ki, bunlardan 3-cü pərdə Şüştər məqamında, 2-ci pərdə isə Humayun məqamında mayi tonika funksiyasına tabi olurlar. Bu fikir Məmməd Salih İsmailov tərəfindən təsadüfi deyilməyi. Alim öz bir çox əsərlərində Şüştərin 6-cı pilləsinin maya pərdəsi adlandırsa da, sonradan Şüştər məqamının səs düzümü ilə eyni olan 2-ci növ Humayun məqamını tərtib edərkən, məntiqə uyğun olaraq Şüştər məqamının tam kadansı yaradan 3-cü pilləsini maya, yəni tonika adlandırmışdır. Bu sahədə çalışan digər professor Cəmilə Həsanova da bu məsələ ilə bağlı belə bir nəticəyə gəlir. Mən yenə də onun sözlərini sizə sitat şəkildə oxumaq istərdim. Buna görə də biz göstərilən cəhəti, yəni Şüştər məqamının 3-cü pilləsinin maya tonika adlandırılmasını bu kursiv mənimdir. Təsadüfü saymayaraq, bunun ilk addım və müəllif tərəfindən məqsədə yönlü olduğunu qeyd edə bilərik. Belə ki, son işində müəllif, yəni Məmməd Salih İsmailov, yenə də kursiv mənimdir, öz araşdırmalarında daha da irəli gedərək, Humayun məqamı ilə yanaşı, Şüştər məqamında yeni funksional əsaslarını işləyib hazırlamışdır. Bütün bu sadaladığımız fikirlərə baxmayaraq, elm cəhətdən həmin məsələ Azərbaycan musiqişünaslığında hələ tam təsdiqini tapmadığı üçün biz bu bölməni Üzeyir Hacıbəylinin elmi əsərində yazılanlara uyğun olaraq xarakterizə etmək istəyirik. Şüştər məqamında pərdələrin daşıdığı vəzifələr aşağıdakı kimidir. Burada hamısı qeyd olunub, lakin mən bunları sadəcə olaraq sadalamaq deyil, hər birini izahını sizə vermək istəyirəm. Birinci pərdə mayənin alt sextası, yəni əgər sol mayəli şüştər məqamında birinci pərdə si səsi mayədən sexta, kiçik sexta daha doğrusu araldı və burada o mayənin sextası, alt sextası adlanır. İkinci pərdə mayənin alt sextasının üst aparıcı tonu, yəni do səsi olan ikinci pərdə birinci pərdədən yuxarıda yerləşdiyi üçün və birinci pərdə tərəfindən cəzb olunduğu üçün o mayənin alt sextasının üst aparıcı tonu adlanır. Üçüncü pillə adlanır tamamlayıcı ton və yaxud mayənin alt kvartası. Tamamlayıcı ton ona görə adlanır ki, burada bütün musiqi nümunələri, Şüştər məqamında olan bütün musiqi nümunələri üçüncü pərdədə, yəni hal-hazırda bizim qeyd etdiyimiz səs düzümündə re pərdəsində tamamlanır. Və o mayədən alt kvartada yerləşdiyi və mayə ilə birbaşa sıçrayışla münasibətdə olduğunu nəzərə alaraq həm də o mayənin alt kvartası adlanır. Dördüncü pərdə mayənin alt kvartasının, yəni tamamlayıcı tonun üst aparıcı tonu. Və
Bundan başka o maye ile de birbaşa əlaqəli olduğu için hemşinin mayenin alt tersiyası da adlanır. Beşinci pillə bu mayenin alt aparıcı tondu. Altıncı pillə maye. Yedinci pillə mayenin üst aparıcı tondu, yəni mayeden yuxarıda yerleştiği için ve maye mayeye xidmət etdiyi için onun adıyla adlanır. Mayenin üst aparıcısını ve nihayet 8. pillə mayenin üst mediantası adlanır. İndi isə gəlin şüştər məqamının kadans xüsusiyyətləri haqqında danışaq. Tam və yarım kadansları burada qeyd edək. Adətən bütün məqamlarda qurulan melodiyaların tam kadansları dediyimiz kimi maye pərdə ətrafında melodik hərəkət etməklə və mayədə də tamamlanmaqla əmələ gəlir. Azərbaycan məqamlarından şüştər məqamı bu baxımdan istisna, bu baxımdan istisnalar təşkil edir. Qeyd etdiyimiz kimi şüştər məqamında melodiya maye pərdəsində tamamlanarsa bu yarım kadans, mayenin alt kvartasında, yəni tamamlayıcı tonda, üçüncü pillədə tamamlanarsa, tam kadans təsiri bağışlayır. Bəzən yedinci pərdədə, yəni mayenin üst aparıcı tonunda dayanmaqla da yarım kadans xüsusiyyətləri yaranır. Tam kadanslarda melodik hərəkət və tamamlayıcı tona yaxınlaşmaq, əsasən yenə də qonşu pərdələr vasitəsilə, baş verir və üçüncü pərdədən, yəni tamamlayıcı tondan altıncı pilləyə, maye pərdəsinə sıçrayış və yaxud əksinə maye pərdəsindən tamamlayıcı tona sıçrayış bu tam kadaslar üçün çox səcəvi bir xüsusiyyətdir. Şüştər məqamını xarakterize etmək üçün onun əvvəlcə səs sırası göstərilir. Səs sırası əvvəldən axıra qədər ifa olandan sonra o müəyyən qədər orada qalır və maye pərdəsinə gəlir. Maye pərdəsində tamamlanandan sonra tam kadansları vermək üçün deməli, digər musiqi nömrələri də ifa olunmalıdır. Bax, əyani şəkildə sizə göstərirəm. Qaldı burada, sonra bu hələ yarım kadansdır, bu tam kadans deyil. Tam kadans burada başlayır. Yarım kadans üçün 4-cü, 5-ci, 6-cı və 7-ci pillələr səciyyəvidir. Bu pillələrdə dayanmaqla yarım kadanslar əmələ gətirmək olar. Bu bir yarım kadans. Çəkdiyimiz 4, 5, 6, 7-ci pillə və 8-ci pillənin hər birində biz yarım kadanslar mən burada göstərməklə sizi deməli yarım kadansların necə səslənməsi və hansı pərdələrdə dayanmasını mən sizə göstərə bildim. Artıq sizi yormamaq üçün bugünkü mühazirəmin barədə burada da tamamlamaq istəyirəm. İnşallah gələn mühazirəmizdə şüştər məqamının digər xüsusiyyətləri haqqında da sizə məlumat verəcəm. Hələlik isə sizinlə sağollaşmaq istəyirəm. YouTube kanalına əgər hələ də abunə olmamışsınızsa gec deyil, abunə olun. Həmçinin videoları bəyənərək paylaşmağı da unutmayın. Sağ olun, salamat qalın. Allah amanında.